16 yaşında ictimai siyasi proseslərlə tanış olub, sonradan özüm də onun bir iştirakçısına çevriləndə indi dayandığım yerə çatacağımı fikirləşmirdim. Amma lap o vaxtdan xəbərim olsaydı ki, gedəcəyim yer həbsxanadır, müstəqil jurnalistlərin hamısına qaçaqmalçı damğası vurulacaq, indiyə qədər gördüyüm işlərdən heç nə əskilməzdi. Öz-özümə sadəcə bunu deyirəm. Reportaj hazırlamışıq, əcəb eləmişik. İfşa eləmişik, yaxşı eləmişik. İndi lap 3 yaşında uşağı dindirib danışdırsan ki, əzizim, səncə bu jurnalistlər nə üçün həbs olunur? O belə cavab verər ki, elə jurnalist olduqlarına görə. İlham Əliyev bizi həbs eləməklə dəyişdirmək istədiyi bir həqiqət ki var. Onu dəyişdirə bilməyəcək. Qaçaqmalçının yekəsi elə İlham Əliyevdir. Qaçaqmalçıların himayəçisi elə İlham Əliyevdir. Biz jurnalist fəaliyyətimizə görə həbs olunmuşuq. Heç nədən peşman deyilik. Həbsdən çıxdığım ilk gün reportaj hazırlamağa gedəcəm. Özünüzdən müğayət olun. Yaxın bir neçə ildə görüşərik.